Azərbaycanda süni qiymət artımının qarşısını almaq üçün monitorinqlər artırılacaq, bazara nəzarət gücləndiriləcək. İqtisadiyyat naziri Şahin Mustafayev prezidentin sonuncu müşavirəsindən sonra bu məsələyə diqqətin artırıldığını bildirib. Bu istiqamətdə İqtisadiyyat Nazirliyi səlahiyyətləri çərçivəsində lazım tədbirlər həyata keçirir. Müşavirədən sonra təbii ki, bu tədbirlər daha da intensiv şəkildə həyata keçiriləcəkdir. Bizim istehlak bazarında aparılan monitorinqlər daha da sürətlə daha fəal şəkildə aparılır. Təbii ki, İqtisadiyyat Nazirliyi süni şəkildə qiymət artımına yol verilməsinə imkan verməyəcək və bu istiqamətdə lazım olan bütün tədbirlər həyata keçiriləcək. İqtisadiyyat Naziri qeyri-neft sektorunun inkişafı üçün Masallı və Hacıqabulda da sənaye zonalarının yaradılacağını, bunun üçün hazırlıqların görüldüyünü bildirib. Sumqayıt Sənaye Parkında inşa edilən Sokar Polimer Zavodunun istehsal edəcəyi məhsullardan da danışan nazir bildirib ki, burada hazırlanacaq xammal ilə yüzlərlə yeni məhsul hazırlana bilər ki, bu üstünlükdən də yerli sahibkarlarımız istifadə etməlidir. Gələn il Azərbaycan qeyri-neft sənayesi üçün çox əhəmiyyətli layihə olan Sokar Polimer Zavodunun istifadəyə verilməsi gözlənilir. İlin birinci rübündə polipropilen istehsalı sahası işə başlayacaqdır. İlin sonunda yüksək sıxlıqlı polietilen istehsal olunacaqdır. Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayevin də iştirakı ilə keçirilən Sokar Polimer Zavodunda istehsal ediləcək məhsulların sahibkarlara təqdim edilməsi tədbirində vurgulanıb ki, Sumqayıt Sənaye Parkında yaradılacaq müəssisələrdə 2000-ə yaxın yeni iş yerinin açılması nəzərdə tutulur.